Salam aleyküm əziz kanal izləyiciləri. Bugün Yeni Yasamalı Mərkəzində çox möhtəşəm bir mənzilə tanış edəcəm. Qanunu 4 otaqlı 144 kvadrat metrdir. Sadəcə mənzilimizin girişindən bəlli olur ki, mənzilimiz necə keyfiyyətli və gözəl şəkildə təmir olunub. İstəyirəm mənzilimizə daxil olun. Zəhmət olmasa mənzilə keçməzdən öncə kanalımıza abunə olmağı, bizi izləməyi unutmayın. Mənzilimiz Yeni Yasamalıda, tam mərkəzdə, bizim marketin üzbəz Bazar Store'un arxasında yerləşir. Qanunu 4 otaqdır, 144 kvadrat metrdir, full əşyalı satılır. Bura mənzilimizin dəhlizidir, gördüyünüz kimi. Dəhlizini sizə göstərirəm. Giriş hissəsini təqdim edirəm sizə. Gözəl bir dəhliz mebeldə yığılıb. Mənzilə daxil olan kimi sol hissədə çox geniş, gözəl bir zala bizi qarşılayır. Əşyalarını görürsünüz. Necə keyfiyyətli, gözəl bir əşyaları var. Əziz müştərilərimiz, mənzilimiz 20 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. Çox möhtəşəm bir mənzildir. Qanunu 4 otaqdır. Mükəmməl bir mənzildir. Həqiqətən təcili satılır. Aboylara və s. Ümumi sahəsi 144 kvadrat metrdir. Sənədləri qaydasında da alqı-satqıya tam yararlıdır. Əla bir mənzildə həqiqətən geniş otaqlar var. Olduqca geniş otaqlar var. Yeni Yasamalı tam mərkəzində yerləşir. İnfrastruktur olan bir ərazidir. Burada ikinci otaq bizim mətbəximizdir. Mətbəxi görürsünüz. Kiçik bir mətbəxi yoxdur. Həqiqətən geniş bir mətbəxi var. Görürsünüz mətbəxini də. Gözəl bir mətbəx mebeli də yığılıb. Keyfiyyətli bir mətbəx mebeli də yığılıb. Genişdir. Burada oturmaq üçün görürsünüz belə bir mətbəx mebeli, mətbəx oturacaqlar stolu da var. Bir daha sizə təqdim edirəm. Yəni, acizə soyuducuna 2000 böyük smart pul veriblər. Bütün əşyaları bahalı və keyfiyyətlidir, əziz müştərilərimiz. Ona görə mənzilə diqqətlə baxın, diqqətlə izləyin. Elə bilə təmir olunmuş, elə bilə əşyaları olan mənzil deyil. İkinci otağımıza, yəni birinci yataq otağımıza daxil olaq. Gözəl bir otaqlar var həqiqətən. İşıq düşən, yel çəkən bir mənzildir, fərah bir mənzildir. İki dənə ən müsbət xüsusiyyət var ki, bir daha qeyd edirəm, yel çəkəndir və günəş düşən bir mənzildir. Tam incəliyindən sizə göstərim mənzili. Tam mənzildən xəbərdar olun. Bir daha qeyd edirəm, 144 kvadrat metrdir. 20 mərtəbəli bina 15-ci mərtəbəsində yerləşir. Qanunu 4 otaqda full əşyalı satılır. Nə görürsünüz sizə, sizə verib çıxacaq mənzilin sahibi. Yəni açarı verib çıxacaq. Məktəb olsun, iri marketlər olsun, xəstəxana olsun, baxsa olsun. İnfrastruktur olan bir ərazidir. Nə istəsəz evin düz yanındadır. Tam mərkəzdədir. Bizim market və Bazar Store düz yanında. Yeni Yasamalın ən ideal nöqtəsində yerləşir. Burada gözəl bir kladovkası da var. Yəni, işığını da yandırım. Kladovka da yığılıb burada. Sağda da şiqafı var. Yəni, nə istəsəz evdə bura qoya bilərsiniz. İstəyirəm mənzilimizin sanitar qovşaqları sizə göstərim. Təmirli bütün aksesuarları olan sanitar qovşaqları var. Genişdir, bura tuvaletidir. Bütün aksesuarları var, tam təmirlidir. Yəni, balaca deyil, həqiqətən. Tavanı hündürdür mənzilimizin, otaqları genişdir, yer çəkən mənzildir, günəş düşən mənzildir, fərah bir mənzildir, həqiqətən. Qanunu 4 otaqdır, bir daha qeyd edirəm, sənədləri də qaydasında. Burada hamamımızdır. Hamama çox böyük, gözəl bir kabin yığılıb. Kabini göstərim içərisin, yəni su çölə sıçramasın deyə. Bura belə bir kabin düzətdirib evin sahibi. Burada əl üzüyən və s. Mənzilimizin ən geniş zal boyda uzunluğu, yəni sahəsi olan yataq otağını sizə göstərmək istəyirəm. Həqiqətən çox genişdir bu yataq otağı. Bir dənə yataq otağına baxın. 30 kvadratı yaxın həm zalı, həm də yataq otağı var. Digər otaqlar da genişdir. Burada həmçin. Evdə nə görürsünüz mənzilimizin üzərində veriləcək. Tam əşyalı satılır. Sənədləri qaydasında da alqı-satqı tam hazırdır. 144 kvadrat metrdir. Qanunu 4 otaqdır.
sənədləri qaydasında 20 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. Burada digər, yəni sonuncu otağımız, üçüncü yataq otağımız deyək. Günəşin düşməyini görürsə deməyə ehtiyac yoxdur. Birbaşa günəş evin içərisinə düşür. Yel çəkəndə, günəş düşəndə ən müsbət xüsusiyyətlər var mənzilimizdə. Burada da iri bir eyvan var, 2 ədəd eyvanı var. Gördüyünüz kimi. Əziz müştərilərimiz, bir daha qeyd edirəm, mənzilimiz qanuni 4 otaqdır. 144 kvadrat metrdir. Mənzilimizin ilkin qiyməti 180 min manat full əşyalı. Bir daha qeyd edirəm, mənzilimizin ilkin qiyməti 180 min manatdır. Full əşyalı satılır. İdeal bir mənzil həqiqətən. Gir yaşa vəziyyətindədir. Yəni açarı mənzilin sahibi sizə verəcək. Mənzilə daxil olub yaşayacaqsınız. Heç bir şey almağa, təmir eləməyə ehtiyac yoxdur. Mənzil haqqında ciddi fikir olan şəxslər zəhmət olmasa qeyd etdiyim nömrələrini əlaqə saxlasınlar. Bir daha qeyd edirəm, mənzilimiz qanunudur 4 otaqdır, 20 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. 144 kvadrat metrdir, yeni yasamanın tam mərkəzində yerləşir, ideal bir nöqtədədir. İlkin qiymətimiz 180 min manatdır, simvolik endirimdə nəzərdə tutulur. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.